Sosial şəbəkə platformalarında yayılan video marağa səbəb olub. RTV Millaz istinadən xəbər verir ki, küçə sorğusunda iştirak edən yaşlı qadın söylədikləri ilə hər kəsi şoka salıb. Belə ki, o 18 yaşında gənc sevgilisinin olduğuna etiraf edib. Əli adlı gəncin liseydə təhsil aldığını deyən qadın çəkinmədən onun fotosunu nümayiş etdirərək sevgi dolu mesajını da ünvanlayıb. Sözü gedən görüntülər sosial mediada müzakirələrə səbəb olub.